yeni bir gün, yeni bir sabah. Ve həmin üzümüze açılan sabahı Allah'ın sözüyle karşılamak her birimiz için faydalı ve hayırlıdır. Bəzi insanlar var, üzləşdiyi çətinliklər, qarşı durmalar, xoşa gəlməz vəziyyət, xəstəlik, o qədər onu sıxır ki, dərhal yatmaq istəyir, gözünü yumur ki, növbəti gün gözünü açsın və sabah, yeni bir gün ona dəyişiklik getirsin. Dinlə məni, əgər sənin açılan sabahın Rəb ilə açılmırsa, əgər yeni bir günün Allahın sözü ilə başlamırsa, onun sənə nə faydası? Çünki Allahın sözüdür təminat verən, çünki Allahın sözüdür bizə şəfa verən, çünki Allahın sözüdür bizi bu həyat üçün təciz edilmiş, güclü, iradəli, məğlub olmayan, əzilməyən, sınmayan, çökməyən insan edən. Nə qədər mühüm və vacibdir sənin üçün Allahın sözünə yanaşmaq, Allahın sözünə yaxınlaşmaq, Allahın sözündə yaşamaq, sənin salamat olmağın üçün, sənin şəfan üçün, bu həyatdan kam almağın üçün vacibdir. Ona görə mənim sizə sözüm, mənim sizə hər sabah dediyim Allahın sözüdür. Oxuyun müqəddəs kitabı, araşdırın müqəddəs kitabı, orada siz həyatın banisi Məsih İsa haqqında oxuyacaqsınız. Məsih İsa'dır bizim həyatımızın banisi. Xeyrdua almağımızın, həyatdan kam almağımızın səbəbkarı. Məhz onun sayəsində biz günahlardan azad olduq və Allahın övladları olmaq ixtiyarını əldə etdik. İsa Məsih də hər şey üzərində duran, İsa Məsih də hər şey təmin edən, İsa Məsihdir bizə həyat verən. Ona həmd olsun. Ona həmd olsun. Məhz onun sayəsində biz Allahın möhtəşəm, möhtəbər bir ailəsinə daxil oluruq. Baxın görün müqəddəs yazı necə deyir bizə. İbranilər məktubu 12-ci fəsil 22-ci ayədən oxuyacağım. Yazılıb. Lakin siz Siyon dağına, var olan Allah'ın şəhərinə, səmavi Yerusalimə, saysız, hesabsız mələklərə, göylərdə adları qeyd edilmiş ilk doğulanların ümumi məclisinə və cəmiyyətinə, hamının hakimi olan Allah'a, kamala çatmış salihlərin ruhuna, əhd-i cədidin vasitəçisi olan İsa'ya və Habil'in qanından daha üstün söz deyən səpilmiş qana yaxınlaşdınız. Görüncə söz deyir bizə Allah. Biz var olan Allah'ın şəhərinin sakinləri olduq. Biz səmavi Yerusalimin sakinləri olduq. Bir çox insanlar bunu cənnət, Allah'ın padşahlığı deyir. Allah'ın sözü deyir. Sən İsa'ya iman etdiyinə görə sənə bu artıq verildi. Bu sənindir. Bu sənin irsin. Sənə məxsus olan, sənə aid edilən, səmavi atadan sənə verilən bir paydır. Və bu paya sən İsa Məsih'ə iman etməklə yiyələndin. Ona görə bu açılan sabahda Allah'ın padşahlığın sakini kimi yaşar. Bu açılan sabahı səmavi Yerusalimin sakini kimi, Allah'la canlı və diri təmasda olan insan kimi başla. Necə? Alqışlarla, minnətdarlıqla, şükranlıqla onun qarşısına gəl, çünki Allah sənin üçün bu yaxşılığı etdi. O sənin günahlarını bağışladı və bir daha yada salmayacaq. O səni bərəkətləndirdi və onun bərəkəti davamlıdır. O sənin bədəninə şəfa verdi və sən xəstələnəndə yenə də şəfa verəcəkdir. Çünki Rəb sadiqdir. Allahın sözü deyir ki, sən sayı hesabı olmayan mələklərin, Allahı göylərdə qeyd edilmiş ilk doğulanların məclisinə, cəmiyyətinə yaxınlaşdın. Allah sənə aid etdi öz möhtəbər ailəsinə. Bu gözəl deyilmi? Bu möhtəşəm deyilmi? Hər bir insanın arzuladığı bu deyildi ki, Allahın padşahlığına girə bilsin, cənnətə sahib olsun. Hər bir insan, yer üzündə yaşayan insan bunu əldə etməkdən ötürü
her şeyi etmeye hazırdı. Müqəddəs kitab ise deyir, bu sənə verildi. İsa Məsih'e imanına görə. Sən var olan Allah'ın iradəsini qəbul etdin öz həyatına. Sən var olan Allah'ın bəşəriyyətin günahların bağışlanması üçün təqdim etdiyi kəfarə qurbanına iman etdi. İsa Məsih'e xilaskarım, Rəbbim dedi. Allah bunu sənə etdi. Bu möhtəşəm deyilmi? Bax gör, müqəddəs kitab sənə nə bildirmək istəyir. Bax gör, Allah öz sözü vasitəsilə sənə bu gerçəkliyi açmaq istəyir. İman et. İman et və nail olacaqsan. Nail olduğunda isə zövq alacaqsan. Allahın sözü deyir ki, sən səpilmiş qana yaxınlaşdın. Sən salihlərin ruhuna yaxınlaşdın. Sən hamının hakimi olan Allah'a yaxınlaşdın. Sənin ünsiyyətin, sənin canlı ibadətin, bəşəriyyətin hakimi olan Allah'adır. Və onun sənə məhəbbəti, xoş niyyəti, bol lütfü, sədaqəti, müqəddəs kitab vasitəsilə bəlli edilir. Allah səni sevir. Heç vaxt bunu unutma. Ən çətin günlərində, xoşu gəlməz anlarda, çətinliklə üzləşib, məğlub olduğunu hiss edəndə, öz zəifliyini görüb, dəyişdirməyə gücün olmayanda, qoy bu söz sənə toxtarlıq versin. Allah məni sevir. Və əgər Allah mənim günahlarımın bağışlanması üçün öz oğlunu əsirgəmədirsə, başqa bir şeyə etməyəcəkmi? Mənə yardım etməyə gecikəcəkmi? Mənim bədənimə şəfa verməyəcəkmi? Məni bu sıxıntıdan azadlığa çıxartmayacaqmı? Mütləq edəcək. Çünki Rəb sədaqətlidir. Rəb səni özü ilə canlı ünsiyyətə çağırdı. Səni salihlərin məclisinə saldı. Səni adları göydə qeyd edilmiş. Müqəddəs kitaba düşmüş peyğəmbərlərin məclisinə saydı. Sən o məclisdəsən, o məclisdə İbrahim kimi, Musa peyğəmbər kimi, Davud peyğəmbər kimi, Daniel peyğəmbər kimi, İsa'nın 12 həvariləri, onlar hamısı oradadılar. Sən o məclisə aid edildin. Bunu şərəflə yaşa, bununla fəxr et. Allahın sözü deyir, sən yeni əhdin vəsadətçisi olan İsa Məsih'e yaxınlaşdın. Onu sənin günahlarının bağışlanması üçün səpilən qana yaxınlaşdın. O qan Habilin qanından üstündür. Həmin o Habil hansı ki Allaha təqdimatı ilk olaraq verdi, yandırma qurbanı getirdi. Və deyir ki, o ilk qurbandan daha vacib olan, daha üstün olan İsa Məsih'in özünün verdiyi qurbandır. İnsanlar hər gün qurbanlar, hər dəfə qurbanlar verməlidirlər ki, Allahın xoş niyyətini qazansınlar. Amma Allahın xoş niyyəti müqəddəs kitab vasitəsilə açıqlanır ki, İsa Məsih'e iman edənlər, onlar günahlarını bağışlayırlar. İsa Məsih'e iman edənlər, onlar kamil insan səviyyəsinə gəlirlər. İsa Məsih'e iman edənlər Allahın padşahlığını irs olaraq alırlar. Buna görə sevinmək olar. Buna görə bayram et. Buna görə Allaha alqış et. Bu xəbəri qonşularına, qohumlarına, ailə üzvlərinə bildir. Qoy onlar da agah olsunlar. Rəbb məhəbbətdir. Allahın sözü deyir, buna nail oldum. Mən bunu sənə verdim. Sən buna sahibləndin. Ona görə bunu deyəni rədd etməyəsiniz deyə diqqətli ol. Allahın sözü deyir, mən sənə bu qədər bərəkət, xeyirfa verirəm. Bu dünyada yaşamaq üçün sənə lazım olan hər şeylə təmin edirəm. Üstəlik də əbədi həyatı sənə verdim. Mən səni adları müqəddəs kitaba düşmüş peyğəmbərlərin, salih insanların məclisinə saldım. Buna görə mən sənə danışan Allaha rədd etməmək üçün,
Sənə verdiğim bu çağrışı rədd etməmək üçün diqqətli ol. Nə edəcəyini, nə üçün edəcəyini, necə edəcəyini dərindən düşün və Allahın sözünə görə yaşayan insan ol. Çünki Allahın sözü səni dəyişdirir, Allahın sözü səni təqdis edir, Allahın sözü səni müdrik edir ki, sənin verdiyin qərarların xoş bəhrələrini alasan. Sənin verdiyin qərarların nəticələri ilə ləzzət alasan. Allahın sözü deyir buna görə, sarsılmaz padşahlığa nail olduğun üçün minnətdar olaq. Belə ki, möminlük və ehtiramla Allaha məqbul tərzdə ona ibadət edək. Allahın sözü deyir, sən sarsılmaz padşaha nail oldun. Əbədi həyatı irs olaraq aldın. Buna görə minnətdar ol. Və qoy buyur sənin Allaha etdiyin dua. Qoy minnətdarlıq olsun. İndi gözlərini yum və Allaha öz minnətdarlığını bildir. Məsih İsa'ya görə. Minnətdar ol ki, Məsih İsa'nın sayəsində Allah sənə bu cür nimətlər verir. Bu həyatı yaşamaq üçün və əbədi həyata qovuşmaq üçün cənnətə girmək üçün o sənə gerçək vədini verdi. Bu vədi sənə verən Allah özüdür. Onun müqəddəs kitabıdır. Oxu İncili və gör, Allah orada vədini sənə verdi. Ona görə deyir ki, İsa Məsihə aid olanların bəlkə ümumiyyət yoxdur. Çünki Allahın həyat verici qanunu azad etdi sənə. Azad olan insanlar kimi. Möminlik və ehtiramla Allaha məqbul tərzdə yaşa. Hardan görə bilərsən bu tərzi? İsa Məsihin həyatında oxu İncili. Bax, İsa necə yaşadı, eyni tərzdə sən yaşa. İsa necə münasibət bəslədi, eyni münasibəti sən bəslə. İsa sənə hansı öyüdü, nəsiyyəti və tərbiyəni verdi? Oxu İncili, oxu müqəddəs kitabı və o nümunəvi həyatı özünə götür. Məsih kimi o, bu Allaha məqbuldur, bu möminlük yoludur, bu Allaha ehtiram yoludur. Əgər istəyirsən Allaha öz ehtiramını bildirmək, müqəddəs kitabda yazıldığı kimi yaşa. Əgər istəyirsən sənin həyatın möminlük və bərəkətlə dolu olsun, müqəddəs kitabda yazıldığı kimi yaşa. Çünki orada yazılanlar sənin xeyrin üçündür, həyatından kam almağın üçündür. Bu həyatda müdrik olmağın üçündür. Götür onu. Gəl indi qısa dua edək. Rəbb İsa, biz sənə minnətdarıq. Bizim günahlarımızı bağışladığın üçün. Silib təmizlədiyin üçün. Minnətdarıq ki, sən bizə bu həyatı yaşamaq üçün böyük və gerçək vədlər verdin. Hər gün davamlı olaraq sən bizi xeyir dualandırırsan. Hər gün davamlı olaraq sən bizə ruzu bərəkət verirsən. Ruhumuza təsəlli verirsən. Ürəyimizi öz məhəbbətinlə doldurursan. Qorxmuram bu həyat üçün. Qorxmuram, rəb. Çünki sənə güvənirəm. Narahat deyiləm. Əgər narahat hamsa da sənə sığınıram. Çünki sən sığınacaqımsan. Sən qalamsan, Allahımsan, sənə pənah getirmişəm, sənə güvənirəm və bilirəm ki, sən məni qoruyansan, sən məni təmin edənsən. Sənin dərgahına şükürlərlə gəlirəm, sənin hüzuruna minnətdarlıqla gəlirəm. Yaxşı ki, həyatımda varsan, mənim ümidim, mənim gerçəkliyim, mənim Allahım, sənə tərənnüm edirəm. Sənə alqış edirəm və bu həyatı sənin qarşında yaşayıram. Hər gün sən mənə verdiyin nəsiyyət ilə yaşayıram. Sən mənə verdiyin nümunələrlə yaşayıram. Sən mənə verdiyin ibrəti öz həyatıma götürürəm ki, sənin ürəyinə görə bir insan olaraq həyatdan kam alım, xoş günlər görüm. Bu yolda mənə kömək ol. Bu yolda daim mənimlə danış.
hazıram sənin sözünə, sənə dinləməyə və sənin sözünü öz həyatımda yaşatmağa. Sən məni sevdiyin kimi başqaları sevməyə, sən mənə mərhəmət etdiyin kimi başqalarda mərhəmət etməyə, sən mənə qarşı xeyrxah və sədaqətli olduğun kimi mən də başqa insanlara qarşı sədaqətli və xeyrxaham. Çalışıram, oluram. Səni sevirəm Allahım. Qoy sənin bugünün bu ibadətlə başlasın.